Deməli bir dəfə bir tanıdığım bir sahibkar, inanıram ki bu onun yadından çıxıbdır. Bir də inanıram ki bizim videoya o baxmır. Yox, yadından çıxmayıbsa, baxırsa buradan da salam söyləyirəm. Nə olur da hər bir insanın səhv düşüncəsi ola bilər. Deməli bir də səhv düz bizə görə, ona görə anlayışı var da, mütləq səhvlə mütləq düz əlbəttə yoxdur. Mənim dediklərim də doğru deyil ha, mənim dediklərimi birə-bir başa düşməyin. Nəysə, mövzudan çox uzaqlaşmadan, deməli bir dəfə bir sahibkarla söhbət edirəm. Mənə dedi ki, İlkin, dedim ha, deyir ki, bəs biraz narahatam, deyirəm, nədən narahatsan? A, deyir, o filankəs var ya, bizdə işləyən filankəs, sən tanıyırsan da onu, deyirəm, əlbəttə, hə, filankəs. Yəni, yaxşı tanımıram, amma mən bilirəm də, bu mənə danışıb onun haqqında. A, deyir, yaman dəyişib, deyirəm, neynir ki? Deyir, ingiliscə öyrənir. Deyir, o gün deyir, işdən deyir, görürəm ki, bu 7-də çıxır. Deyirəm, hara gedirsən? Deyir, kursa gedirəm. Deyirəm, nə kursu? Deyir, ingilis dili. Deyirəm, aha, çox yaxşı da, yaxşı öyrənir. A, deyir, yaxşı nədir? Bunun bir adam ki, deyir, ingilis dili öyrənir. Deməli, bunun ağlında başqa şeylər var da. Deyirəm ki, müəllim, filankəs müəllim, nə başqa şey? A, deyir, bəlkə bizdən çıxmaq istəyir, gözü başqa yerlərdədir. Bu nəsə öyrənmək istəyir. Deməli, bəzən biz, içi mən daxil, kimisə öz işçilərimizdən, öz iş yoldaşlarımızdan kimisə təlimə göndərəndə və yaxud nəyisə öyrədəndə qorxuruq ki, a, birdən bu öyrənər, çıxar gedər başqa şirkətdə işləyər. Amma bu zaman biz qorxmuruq ki, a, birdən bu öyrənməz, ümumiyyətlə öyrənməz və daha dəhşətlisi bizim şirkətdə qalar. İnanın ki, biznesə ən böyük təhlükələrdən biri oğru işçilər qədər təhlükəli. Təsəvvür edirsiniz, oğru qədər təhlükəli bilirsiniz kimlərdir? Öz üzərində işləməyən işçilər. Ümumiyyətlə, öz üzərində işləməyən insan çox qorxulu insandır. Çünki bu adam yeniliyi sevmir. Çünki hər bir yenilik ona hiss elətdirir ki, bu daha zəifdir. Çünki bu axı öz üzərində işləmir, bilib biləcəyi bir dənə mövzu var. Elə onu da gücdən saxlayır və onun üzərində çörək pulu qazanır da sənin şirkətində və yaxud öz şirkətində. Yəni ki, o qorxulu deyil, siz hansısa bir işçiyə nəsə öyrədəcəksiniz və o sizin şirkətdən çıxma şansı var. Qorxulu olan odur ki, sizin işçiləriniz nəsə öyrənmir və sizin şirkətdə qalır. Vay o gündən ki, öyrənməyən işçi qalıb bizim şirkətdə. Şirkətin driveri, şirkətin gücü yalnız və yalnız komanda, yalnız və yalnız əməkdaşdır. Mən daha əvvəldə belə bir dənə sizdən söhbət eləmişəm də, biz hansısa bir biznesə 1 milyon manat investisiya qoyuruqsa, əgər bizim investisiya planımızda işçilərə qoyulan investisiya 5-10%-dan azdırsa, bilin ki, sizin işinizdə böyük problem var. Ha, burada bir məsələ ola bilər. Siz daha əvvəl gözünüz görmədən o işçilərə bala-bala, xırda-xırda pul yatırdıra bilərsiniz və bugün o işçilər oca hazır ola bilərlər. O başqa mövzudur. Əslində, orada da sizin pulunuz, sizin zəhmətiniz var. Amma əmin olun, yeni bir biznes qurursunuzsa və yaxud hansısa bir sahədə çalışırsınızsa, birinci diqqət edəcəyiniz məsələ bazardan da çox diqqət eləyəcəyiniz amil işçilərdir. Və mən düşünürəm ki, çox vacibdir ki, biz daim özümüzü necə təkmilləşdiririk? Özünüzü təkmilləşdirirsiniz, elə deyil? Özünü təkmilləşdirməyən adam bizim bloqa necə baxa bilər? Əgər özünü təkmilləşdirmirsənsə, xahiş edirəm videonu bağla. Bax, səndən xahiş edirəm. Amma mən bilirəm ki, sən o deyilsən də, sən özünü təkmilləşdirən adamsan. Sən düşünürsən ki, biznes yalnız daydayla qurulmur. Biznes üçün sən ağıllı olmalısan. Ağıllı olmaq üçün də sən daim nə etməlisən? Beynini itiləməlisən. Baxın, işçilərimizin beynini itiləmək sahibkarın, biznesmenin birbaşa vəzifəsidir. Və ondan qorxun ki, biz onun başını itiləmərik, o bizim şirkətdə qalar. Sizinlə söhbət eləmək çox xoşdur. Gedin, işləyin, işləyə-işləyə də bilin ki, sizin işləyəcəyiniz məsələlərdən, əsas məsələlərdən biri öz partnyorlarınızı, öz işçilərinizi, öz iş yoldaşlarınızı təkmilləşdirməkdir. Uğurlar.